Şamaxı rayon Vəndam kəndində özünü nazirlik işçisi kimi təqdim edən şəxs şəhidləri təhqir edib. Bundan hiddətlənən kənd sakinləri yaşadığı evin qarşısına toplaşıb. Həmin görüntüləri təqdim edirik. Gəlçin sənə! Gəlçin sənə! Gəlçin sənə deyirəm sənə! Gəlçin sənə çıxdın sənə! Sən demirsən ki, nazirlik işçiyəm! Gəlçin sənə! Demirsən nazirlik işçiyəkən, nə sürüz üzrəyərəm demirsən! Ay komahtı da ben 17 gün açsızız kalmışam. Gel çık sana. Gel tez sana. Bakın ne yak çekiyor. Bak masinan. Bunları bura bizim nebeler Vəndam kasabasında. Bugün bura bizim bir kasabamız. Dünən akşam, bir nəfər burada qoxdurandı, bir ailə, bir kardeşləri bura gəlir. Bir nəfərin, hepsi qulağın düşdü ki, başını zadın paralı, qulağın zırıqdı. Təbətərdəsən. Ha, deyə gəlir bu. Öz dedi ki, bu oğlan idi mənim. Daim şəhiddir. O var yox söyləyirdi. Buna qarşı var yox söyləyirdi. Nasıl söyləyirdi? Mənim arasında belə insan var. Nasıl? Deyir ki, mənim daim şəhiddir, şəhid olubdu. Ha, qazi olub bu. Deyir ki, şəhidlərin də var yoxun filan sən belə eləyirsən, qazilərin də. Ha, 50 dəfə qardaşına dedim ki, qardaşından da apar. Yox, sən mən özüm prezident aparatında işləyirəm, nazirlik işləyirəm, mənim heç kim çoxusun nəslinizi burada çürütdürəcəm, çürütdürəcəm nəslinizi buradan. Ona görə də ona qarşı etiraz olaraq burada da millətdən apıla yığılır. Prezident aparatı başqa məqsədlərinizə gəlmək istəyənlər var, gəlirlər. Yox, bizi sürgün edir, sürgün edir. Qorxuram, adam bıçaq yer, o yer çəkib içib nəşəli zatlı adam bıçaqlayıb eləyər, üstü yox eləyərəm, məhv eləyərəm. Sən nətə yox edirsən, sən kimsən? Baxın, bura onun evidir, Cabir Rüstəmovun evidir, bura. Bu qədər millət də ki, ona görə gəlir. Qapını da bağlayıblar, giriblər içəridə, qapını da açmırlar, baxın, qapı da bağlı şəkildə açmırlar qapını. Girib oturublar evin içində, bu qədər də millət yığılıb bura, baxın, bu qədər millət yığılıb bura.